Bəh, bəh, bəh. Hamısı balalı. Şey. Se. Hamısı balalı qoyunla. Bu gün də martın 6-sı 2024-cü. Ha, düz deyil. Gedərindən sonra biraz da yaxılır. ...72 baş heyvan, əziz qardaşlar, əziz izləyicilər. Kim olmaq istəyə dəqiqə saxlasın. Səh! Təcili satılır. Kim olmaq istəyə dəqiqə saxlasın. 72 baş balalı qoyun. 10 başı da ikizdir əziz qardaşlar. Görürsünüz. Çoxsuz şişəkdir. 1-2. Görürsünüz şişək bax. Getdi. Hadi o gedənlər şişək. Şişək. Hamısı quzulu qoyunda. Quzular da belə iridir. Əziz qardaşlar. Görürsünüz.